Şəkidə Özgə malını göz dikərək dırnaqarasının qazancını yeyə bilməyənlərdən danışacağıq. Hansı ki, şəhərin polis şöbəsinə şəhər ərazisində yerləşən fərdi yaşayış evlərindən xeyli məbləğdə pul və qızıl zinət əşyalarının oğurlanması barədə müraciət daxil olub. 8000 ABŞ dolları, 8000 manat pul və 6000 manat dəyərində qızıl zinət əşyalarının oğurlandığı müəyyən edilib və oğurluğu törətməkdə şübhəli bilinən 3 nəfər Şəki sakini Elgün Rəsulov, Anar Abdulhəmidov və Səxavət Mustafayev saxlanılıb. Məlum olub ki, onlar qabaqcadan əlbir olub, həmin evə oğurluğa girməyi planlaşdırıblar. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurlanan qızıl və pul onlardan maddi sübut kimi götürülüb. Tanışlarım Elgün və Anarla birlikdə öncədən planlaşdırılmış şəkildə Şəki şəhər sakini Yusifin evində ailəsi və özünün olmamasından istifadə edib mənzilinə girmişik və oradan pullar, bir də qızıl götürmüşük. Sonra bu götürdüyümüz pullarla qızılları üç hissəyə bölmüş. Elgün tanışım olan, istifadən tanıdığım olan Elgün gəlib bana dedi ki, bir falan ev var, Yusuf adında olan evi var. Gedək orada pul olacaq, evdə olmayanda gedək olan yaraq. Biz qalxdıq, evdə yox idilər, həmin günü getdik. Biz düşdük məhliyə, evə daxil olduq, evdən pulu və qızıl zinət əşyalarını götürüb. Çıxdıq, sonra pulları böldük. Şəki şəhər sakini Yusif Abdullayevə məxsus fərdi yaşayış evindən oğurluq etmiş şəxslər, yəni Elgün Rəsulov, Anar Abdulhəmidov və Səxavət Mustafayev barəsində Cinayət Məcəlləsinin 177.2.1, 177.2.3 və 177.2.4 maddələrə cinayət işi başlanmışdır. Hal-hazırda həmin şəxslər qeyd olunan maddələr üzrə şübhəli şəxs qismində tərəfindən tutulmuşlar. Digər cinayətlərdə iştirakçının olub-olmaması tərəfimizdən araşdırılır.